Bir daha sabahınız xeyir olsun və artıq ikinci saatımıza keçid almışıq. Söz verdiyimiz kimi studiyada qonağımız da var. Qonağımız isə Şəki Şəhər Statistika İdarəsinin rəisi Lütfəli Əliyevdir. Xoş gəlmişsiniz Lütfəli müəllim. Sağ olun. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Mən də sizi və tamaşaçıları salamlayıram. Xoş gün arzulayıram. Çox sağ olun, təşəkkür edirik. Elə mən tamaşaçıların adından da təşəkkür edirəm. Yəqin ki, siz uzun illərdir, belə deyim ki, bu sahədə çalışırsınız və bu sizin səhər yuxudan durmağınıza problem olmayıb bura gəlmək üçün. Yox, məndə bu sahədə problem yoxdur. Mən uzun müddətin adətinə görə əvvəlki illərdə də kənd təsərrüfatında və s. sahələrdə işləmişəm. Səhər saat 7-də mən daima yuxudan dururum. Yenə də təşəkkür edirik. Vaxtınızı ayırmışsınız bizim üçün səhər-səhər. Və ümumiyyətlə ilk sualım olacaq Şəki Şəhər Statistika İdarəsinin iş prinsipi ilə. Burada qeydiyyatlar... Ümumiyyətlə qeyd olunduğu kimi bütün Azərbaycanda 1920-ci ildən başlayaraq həmçinin də Şəkidə uçot işi və statistika işi aparılır. Ümumiyyətlə, həyatı uçotsuz, statistikasız təsəvvür eləmək mümkün deyil. Çünki görülən işlər hər hansı bir sahədə, həm sənayedə, həm kənd təsərrüfatında, həm ticarətdə mal satışı, həmçinin əhali tərəfindən istehlak olunan mallar və s. sahələrin, həmçinin də sosial sahəni əhatə edən rəqəmlər daima qeydiyyata götürülür. Hesabatlar əsasında məlumatlar yığılır, yekunlaşdırılır və mərkəzi qaydada istifadə olunur. Bu rəqəmlərdən istifadə gələcəkdə əhalinin istehlaka olan tələbini, ticarət sahəsində olan tələbatını adicə sudan istifadədən nə dərəcədə istifadə olunacaqdır onu və s. sahələri əhatə edir. Ümumiyyətlə, uçot, statistik uçot olmadan heç bir sahənin inkişafından və yaxud onun nə dərəcədə nailiyyətlər əldə edildiyindən danışmaq çətindir. Buna görə də statistika əvvəlki illərdə də olub, indiki ildə də günün əsas tələbidir və o bizim gündəlik həyatımızın hər bir sahəsinə əhatə edir. Nə qədər müddətdən bir aparılır bu hesablamalar? Hazırda hesablamalar aylıq, rüblük və illikdir. Yəqin ki, o sahələrlə bağlıdır. Hər bir sahənin ayrıca uçotu vardır və bu sahələrin ümumiyyətlə kənd təsərrüfatında, bitkiçilikdə mövsümdən asılı olaraq 15 gündən, 1 aydan uçot aparılır, heyvandarlıqla əlaqədar 3 aydan bir sənaye müəssisələri və digər sahələr üzrə işçi sayından asılı olaraq aylıq və rüblük olaraq hesabatlar aparılır. Şəkildə demoqrafiyada vəziyyət nə yerdədir əhalinin sayı ilə bağlı? Bir çox sahələr var ki, orada hesabatlar, yəni statistik uçot 10 ildən bir aparılır. Bu demoqrafiya sahəsindədir, düzdür. Ölüm, doğum, nicah və boşanma hallarından dair uçot aylıq və rüblük aparılsa da, ümumi əhalinin sayını və malqaranın və bitkilik məhsullarının sayı 10 ildən bir uçot aparılır. Şəkidə axırıncı dəfə olaraq 2009-cu ildə demoqrafik uçot əhalinin sayının uçot aparılmışdır. 2005-ci ildə kənd təsərrüfatı bitkiçilərinin, heyvandarlığın və s. uçot aparılmışdır və hazırda da 2015-ci ilin İyun ayında yenə də kənd təsərrüfat siyahıya alınması həyata keçirilmişdir və hazırda onun nəticələrinin kompüter variantının işlənməsi həyata keçirilir. Yəni, qeyd etmək istəyirəm ki, bu sahələrin uçotu 10 ildən bir aparır. Lütfən, bir şey yəni mənim üçün maraqlıdır. Biz hər il hazırda da yeni tədris ilinə hazırlıq gedir və hər il, hər keçən il daha doğrusu tədris müəssisələrindən aldığımız məlumatda bu cür qeyd olunur ki, qızların sayı oğlanlardan daha da azalmağa doğru gedir. Amma adətən bu vaxta qədər həmişə qadınların sayı kişilərdən çox olub. Ümumiyyətlə, İndi vəziyyət nə yerdədir bu? İndi də, əvvəlki illərdə də, respublikada hələlik qadınların sayında azalma yoxdur. Ümumiyyətlə, kişi-qadın sayında qadınlar üstünlük təşkil edirlər.
Düzdür, son dövrlərin bu həyəcanı var ki, kişilərin sayı azalır, amma hələlik Şəkinin özündə də, uçotda, hesabatda, kişilərin sayında azalma o dərəcədə də yoxdur, amma qadınlarda artım var. Bilirsiniz, tarixən bu bəzi faktlarla əlaqədardır. Çünki qadınlar, deyərdim ki, qız uşaqlarınız deməsin. Qız uşaqlar yox. Mən deyərdim ki, bəlkə də bunu biraz çox şişirdirlər. Qız uşağı da, oğlan uşağı da bütün ailələr üçün əzizdir. Və Şəkidə də həmçinin. Oğlan uşaqlarının sayının azalmasına təsir edən amillər müxtəlifdir. Demoqrafiyada belə bir hal sizə qeyd eləyərdim. Əgər vaxtınız var, var, buyurun. Vaxtınız varsa. İlk əvvəl ailədə 3 uşaq olardısa, 4 uşaq olardısa bu ailənin artımı idi. Lakin son dövrlərdə əhalinin həm uşaq sayında azalma var. Həm də belə bir hal var ki, uşaqlardan hər hansı biri cəm texnikanın və yaxud bəşər üçün olan hər hansı bir bəlanın qurbanı. Ümumiyyətlə, oğlanlarda da müxtəlif variantlarda texniki vasitələrdən istifadədə və s. də ölüm alları daha çox olduğundan burada azalma deməzdim, nisbiliyin azca da olsa pozulması halları var. Yəqin ki, bu texnikalar içərisində də ən böyük yeri avtomobillər tutur. Çox təəssüf olsun ki, avtomobildir. Mən texnikanı ümumi şəkildə. Bildim. Və boşanmalar nə yerdədir? Bizdə nikahlar, boşanmalar. Mən Respublikadan yox, əsasən Şəkidən danışmaq istəyərdim. Son 2-3 ilin rəqəmlərini sizə deyə bilərəm. Bizdə adicə olaraq, bizdə bu o dərəcədə də problem yoxdur. Belə ki, 2013-cü ildə bizdə 3103 doğmalı olub, 2013-də. 2014-də bu rəqəm artıq 3134 nəfər olur. Doğmalı. Nicah halı. 2013-də 1619 nicah halı qeyd olunur. Və bu 2014-ün yekununda 1633 nəfər olur. Nicah halı. Boşanma isə 2013-də 184 nəfər. 2014-də isə azalaraq 176 nəfər olur. Və bu, ümumi rəqəmlərə görə sevindirici alınır. Çox sağ olun ətraflı məlumatınıza görə. Bizim vaxtımız o qədər də çox deyil, ancaq yenə də istəyirəm ki, bütün sahələrə toxunaq və təbii ki, bu heyvandarlıq və belə deyim ki, bitkiçiliklə bağlıdır. Hansı ki, ötən il belə deyim ki, məhsul yığımında bir qədər problemlər oldu quraqlıqla əlaqədar. Bu quraqlıq ümumiyyətlə məhsul yığımına nə dərəcədə öz təsirini göstərir? Son illər getdikcə havalar istiləşir, bunu nəzərə alsa. Bir məsələni qeyd eləmək istəyərdim ki, Şəkinin kənd təsərrüfatının əsasını bitkiçilik və sonra isə heyvandarlıqdır. Hələ o zamanda da, indi də ən böyük taxıl istehsalı müəssisələri Şəkidə olmuşdur. Düzdür, ötən il bizim müəyyən çətinliklərimiz olsa da, bayaq da diktor mətnində qeyd olundu, Sovet dönəmində ən çox taxıl istehsalı Şəkinin tarixində 110 min ton Şəkidə olmuşdur. İndiki devirdə də son 3-4 ili götürsək, ötən ili çıxmaqla, ötən il bu sahədə bizim quraqlıq səbəbdir. Doğrudan da 72 min ton taxılımız olub. Lakin ondan əvvəlki illərdə Şəki yenə taxılçılıqda rekord nailiyyətlər əldə edib. 236 min ton, 247 min ton taxıl istehsal olunub. Ondan əvvəlki 2 ildə və bu ildə yenə biz 187 min ton taxıl istehsal eləmişik və məhsuldarlıq bütün dövrlər ərzində Şəkidə bu il ən yüksək 30 sentner olub, 30-12 sentner və bu Şəkinin özünün nailiyyətidir. Və mən bir məsələni də qeyd eləmək istəyirəm ki, ümumiyyətlə Şəki kənd təsərrüfatında daima rekordlara imza atan rayon olub.
hələ lap əvvəlki illərə qayıtsaq, Ulu Öndərimiz Heydər Əliyevin hakimiyyətə gəldiyi devirdən 69-cu ildən başlayaraq 70-ci ildən sonra Şəkidə bitkiçiliyin və heyvandarlığın sənaye əsasında inkişafına təkan verildi. Ondan əvvəlki illərdə bizdə bunu mən deyirəm 68-ci ildə ən yüksək rəqəm 52 min ton taxıl olmuşdursa, qeyd elədiyim kimi bu il bizdə 187 min ton taxıl istehsal olmuşdur. Bizdə 25 min iri buynuzdur, 60 min hırda buynuzdur olmuşdur. Hazırda bizdə 80 min iri buynuzdur və 360 mindən yuxarı hırda buynuzdur vardır. O zamanki sənayenin, kənd təsərrüfatının sənaye əsasında qurulmasında bizdə Şəkidə ən iri bağçılıq müəssisəsi yaradılmışdı, ən iri cismaqara müəssisəsi yaradılmışdı və ən iri kökətmə müəssisəsi yaradılmışdı. Və biz ilk dəfə olaraq bağçılıqdan bir mövsümdə 4600 ton meyvə yığmışdıq və o zaman üzrə ən iri meyvə saxlayıcı, soyuducu Şəkidə idi. Ambar. İndidən yenidən başlanıb bu ambarların tikintisinə, ancaq ilk dəfə olaraq bu ambar Şəkidə tikilmişdi. Hardasa 70-ci illərin əvvəlində. Və bir məsələni də qeyd edeyim ki, o zaman Şəkidə bağçılığın, bitkiçiliyin inkişafı yüksək dərəcədə idi və həmin bağçılıq müəssisəsində çox gözəl inkişaf tempi var idi. Və Ulu Öndərimiz Heydər Əliyev də 1974-cü ildə həmin bağçılıq müəssisəsində olmuş və orada ağac əkmişdir. Siz bu rəqəmləri qeydiyyat alırsınız da, bir mütəxəssis kimi sizi narahat edən ən çox hansı məsələdir? Bu saat bizdə təbiətdən asılı olan kənd təsərrüfatı sahələrimiz var. Lakin bir məsələni qeyd edeyim, bizim kənd təsərrüfatında çox yüksək nailiyyətlərimiz var, qeyd elədim, bitkiçilikdə, taxılçılıqda və heyvandarlıqda. Bizim sənaye sahəmizdə inkişaf olsa da əvvəlki tempimiz yoxdur və o sahənin yenidən qurulmasına və yəqin ki, bu da nəzarətdə saxlanılacaq ehtiyac vardır. Belə ki, vaxtı ilə 7000-dən yuxarı fəhlənin işlədiyi Şəki İpək kombinatı İndi çox az işçi ilə işini davam etdirir. Bu sahə gələcəkdə inkişafına ehtiyac var. Bir daha təşəkkür edirəm ki, vaxtınızı ayırdınız və tamaşaçılarımız da bütün bunlardan xəbərdar etdiniz. Bizim qonaq bölümümüz burada yekunlaşır, proqramımız isə qaldığı yerdən bir qədər sonra davam edəcək.